Kərbəla ziyarətinə gələnlər yaxşı bilirlər ki, İmam Hüseyn əleyhissalamın mübarək hərəminin kənarında Həbib ibn Məzahirin mübarək qəbri var. Həbib ibn Məzahir İmam Hüseyn əleyhissalama məxsusi məhəbbət bəsləyən və ən yaxın dostlarından idi. O biləndə ki, İmam Hüseyn əleyhissalam artıq Kərbəla səhrasına yetişib, özünü Kufədən gizli yolla İmam Hüseyn əleyhissalama çatdırdı. Həbib çadırlara çatanda İmam Hüseyn əleyhissalam onu gördü və çox sevindi. Və deyirlər ki, İmam Hüseyn əleyhissalam onun gəlişi ilə nəmli gözlərində sevinc yaşları peyda oldu. Kərbəlanın ən yaşlı sahabəsi və ən yaşlı şəhid oldu. Bu yerdə Həzrət Peyğəmbərimizin duası yada düşür. Bir zamanlar Həzrət Peyğəmbər əleyhissalam Həbib ibn Məzahirin üzünə baxıb belə buyurdu: İlahi, Həbibi Hüseyndən, Hüseyni də Həbibdən ayrı salma.